Sevgilim, istərəm hər səhər qarşına çıxam, alışıb günəş tək yanam, sevgilim. Mən də qanad açıb göylərə uçam, sanma əfsanəyə puçam, sevgilim. Gəlmişəm qartalla yarışdır məni, getmə inciyərəm danışdır məni, ölsəm torpağına qarışdır məni, bəlkə muradıma çatam, sevgilim. Sozalan ocağın közüyəm bugün, neçə nəğməkarın sözüyəm bugün, unuslu ilqarın özüyəm bugün, sanma ki özgəyəm yadam, sevgilim. Sanma ki özgəyəm yadam, sevgilim. Sevgilim.